Salam əziz həmkarlar. Bu videoda sizlere nəyən klozun ipucuları ilə qaydalarını qeyd edəcəm. Gəlin əvvəlcə qaydalarımıza göz gəzdirək. Birinci qayda, boşluqdan sonra fail varsa who ya da what gəlir. Baxaq cümləmizə, boşluqdan sonra bizim failimiz var. Deməli, fail gəldiyinə görə biz ya who qoymalıyıq ya da what koymalıyıq. Ama burada cümlemize baksak ki, nobody knew exactly who would happen deyirik, yoxsa what would happen. Yani hiç kim dəqiq bilmirdi ki, nə baş verir, nə baş verir, yoxsa kim baş verir. Elbette ki, nə baş verir. Ona göre doğru cevap kalır C. Yenə deyirəm, boşluqdan sonra fiil varsa, who ya da what gəlir. İkinci qayda, boşluqdan sonra sifət və yaxud da zərf varsa, doğru cevabımız how çıxar. Deməli, burada baxırıq ki, boşluqdan sonra bizim loud, yəni sifətimiz var. Ona görə doğru cavabımız qalır A. Üçüncü qayda. Boşluqdan sonra yarım cümlə, yəni mübtədə üstəgəl xəbər varsa, doğru cavab what çıxar. Gəlin baxaq. Boşluqdan sonra the purpose of the new shopping center is. Yəni bizim mübtədamız və is xəbərimiz var. Bu yarım cümlə sayılır. Bütöv cümlə isə mübtədə xəbər tamamlığı olmalıdır. Ancaq bizim burada nəyimiz var? Mübtədə xəbərimiz varsa, doğru cavabımız dedik nə çıxır? What. Aha. Sonra dördüncü qayda, boşluqdan sonra isim varsa how many, how much, whose, which kimi ifadələr doğru çıxır. İndi burada da boşluqdan sonra biz isim görürük, deməli how many çıxar, whose çıxar, how much çıxar. İndi burada how much-dan sonra sayılmayan isim gəlir, amma burada people cəmdir. Whose nəyinsə yəliyi deməkdir, ona görə bunu da qoya bilmərik, çünki cümləmizə uyğun gəlmir. How many isə özündən sonra cəm isim gətirə bilir. Boşluqdan sonra isim varsa how many, how much və yaxud da whose, which doğru cavablar çıxır. Beşinci qayda. Boşluqdan əvvəl explain sözü varsa cavab why ya da how çıxar. Demək ki testimizə baxaq. Boşluqdan əvvəl explain sözü var. Ya why olmalıdır, ya how olmalıdır. Cümləmizdə isə testimizdə why var. Ona görə doğru cavab C variantı. Altıncı qayda. Whether, whether or not, whether boşluq or not və yaxud if, if or not. Ancaq belə bir düstur səhvdir. Çünki if-dən sonra or not gələ bilmir birbaşa. Gərək ki, biz if-dən sonra boşluq qoyaq, yəni cümlə gəlir, söz gəlir, ifadə gəlir. Ondan sonra biz or not-ı yaza bilərik. Yəni, mənim əvvəlki videolarıma dönüb baxsanız, if və whether-ın fərqlərini danışmışam orada. Siz o qaydaya da göz gəzdirə bilərsiniz, həmin videoda göz gəzdirə bilərsiniz. İndi baxaq, görək, yəni növbəti qaydamıza. Boşluqdan əvvəl söz önü varsa, biz that və yaxud da if gətirə bilmərik. Boşluqdan əvvəl söz önü varsa, that və yaxud da if gəlməz. Bir də ki, nəyin klozlarda if cümlə başına gəlməz. Biz bunları seçməliyik ki, if əgər cümlə başında görsək, biz bilirik ki, cümlə başındakı conditionlar, yəni şərt budaq cümləsi gələ bilər. Amma if nəyin klozda cümlə başına gəlməz. İndi gəlin bu testimizə baxaq. Burada əvvəlcə biz görürük ki, nöqtələrdən əvvəl, boşluqdan əvvəl bizim söz önümüz var. Söz önü olanda dedik ki, bizdə if olmaz, bir də ki, zət olmaz. Amma cümləmizin sonunda da or not var. Biz bilirik ki, or not, whether or not, if or not ilə istifadə olunar. Ancaq if söz önündən istifadə olunmadığına görə doğru cavabımız qalır B variantı. Sonra yenə bu cümləyə baxaq. Cümlədə biz of görürük, bir də or not görürük. Yəni biz bilirik ki, if-dən əvvəl söz önü gəlməz, if-dən bir başa sonra or not gəlməz. Yəni olmalıdır, yenə whether or not. Sonra 9-cu qayda it ilə başlayan cümlə zət ilə davam edər. Yəni adətən it ilə başlayan cümlələr zət ilə də davam edər. İndi bizim cümləmiz it ilə başlayıbsa, zət ilə davam etməlidir. 10-cu qaydamız, əgər cümləmizdə make, mean, call, surprise kimi feillər varsa, biz boşluğa the fact zət qoymalıyıq. İndi baxırıq, boşluqdan sonra bizim cümləmizdə made var, yəni cümləmizin tərkibində içində made var, yəni make-li ifadə. Make, mean, call, surprise kimi sözlər varsa, deməli bizim doğru cavabımız the fact zət çıxmalıdır. 11-ci qaydamız boşluqdan əvvəl is, was, been kimi feillər varsa doğru cavab that və yaxud da the fact that çıxmalıdır. İndi baxırıq ki, boşluqdan əvvəl bizim is feilimiz var. Deməli, doğru cavabımız that yaxud da the fact that. Bizim variantlarda təkcə that var. İkinci tərəfdə də gəlin yoxlayaq or not. Or not varsa deməli, whether or not. Doğru cavabımız elə
D variantı. Sonra bəzi fiillərin və isimlərin ardından zət olar. Məsələn, estimate, believe, assume, announce, ensure, admit, claim, realize, suggest, reveal, state, say, point out, find out, prove, inform, assumption, believe, opinion, doubt, prediction, indication, observation, hope və s. Bunların demək daha geniş formasını PDF şəklində mən göndərmişəm. Ona da göz gəzdirsən, çox yaxşı olardı. Yəni, fiillər, isimlər, hansılar ki, özlərindən sonra zət gətirir. Mən sizə onun PDF-ini göndərmişəm. Ona sadəcə göz gəzdirin. Sonra, boşluqdan sonra əgər to varsa, bu bir qısaltma sualıdır. Və biz bilirik ki, noun clause-ların qısaltması relative clause-lara baxanda çox sadədir. Gərək ki, mübtədalar eyni olsun ki, relative clause-u, noun clause-u biz qısaltma edək. Bu, birinci qaydamızdır. Bir də ki, bu sual sözləri ki var, məsələn, how do, why do, where do, when do, ways do, biz bunlardan sonra mübtədana atırıq, sadəcə özlərindən sonra to verb 1 gətiririk. Bu da oldu noun clause-un qısaltması. Boşluq üstə gəl isim to verb 1 varsa, ya which, ya whose olmalıdır. Bu qaydanı da yadınızda saxlayın. İndi gəlin baxaq, boşluqdan sonra bizim to verb 1-imiz var. Deməli, gəlin əvvəlki qaydamıza da göz gəzdirək. What, how, where, when, where. Demək ki, hansı olur doğuracağımız? Əlbəttə ki, how. How to send her. Sonra, yenə də boşluqdan sonra bizim to eat. Öbür boşluğumuzdan sonra da or not var. Or not varsa ya where'dir ya if. If or not, whether or not. Zətdə biz demədik. Zətdən sonra biz to verb 1 gətirə bilərik. Zətdən sonra qısaltma olmaz. Bilirik ki, zətdən sonra tam cümlə gəlməlidir. Ona görə doğru cavabımız B variantı olacaq. Sonra deməli, qaydalarımız əslində bu qədər. Buradakı qaydaları tam-tamına bilsəniz, qeydlərinizi götürsəniz, noun clause-un testlərini rahatlıqla işləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.